Paytaxtın Xətai rayonunda 50 gün əvvəl itkin düşən gəncin meydi bu həftə dənizdən çıxarılaraq ailəsinə təhvil verildi. Hadisə ilə bağlı araşdırmalar isə bununla bitmir. Azərbaycan Sənaye Bankının itkin düşmüş işçisi Seymur Səmədov 48 günlük axtarışdan sonra tapılıb. Lakin bu onun ailəsi üçün sevindirici xəbər olmayıb. Səbəb isə onun Xəzər dənizinin Rəsimi rayon hissəsindən tapılan meyid olub. Fövqəladə Hallar Nazirliyinə Xəzər buxtasında naməlum kişi meydinin olması barədə məlumat daxil olub. Keçirilən xüsusi əməliyyatla meyid sudan çıxarılıb. Meydin üzərinə baxış keçirilən zaman onun şəxsiyyətini müəyyənləşdirmək mümkün olmayıb. Ona səbəb üzərində şəxsiyyəti təsdiq edən hər hansı bir sənədin olmamasıdır. Dərhal paytaxtın polis idarələrinə bu barədə məlumat verilib. Aparılan axtarışlar zamanı meydin Seymur Səmədova məxsus olması ehtimalı üzə çıxıb. Səmədovların ailə üzvləri də meydə baxış keçirmək üçün hadisə yerinə dəvət edilib. Baxışdan sonra meydin Seymur Səmədov təsdiqlənib. İlkin müayinələr onu deməyə əsas verirdi ki, meyid üzərində hansısa bir zorakı əlamatlar aşkar edilməmişdi. Adam oğru faktına görə başlansa da həmin cinayətçi istintaq tam hər tərəfli obyektə aparılmışdı. Kompleks əməliyyat və istintaq tədbirləri keçirilmişdi. Xatırladaq ki, naməlum şəraitdə itkin düşən Seymur Səmədov ötən ilin dekabrın 18-də işlədiyi Azərbaycan Sənaye Bankına getmək üçün evdən çıxıb və bir daha geri qayıtmayıb. Ailəsi onun itkin düşməzdən bir gün əvvəl məzuniyyətdə olmasına baxmayaraq iş yerindən zəng edib hansısa sənədə imza atmaq üçün təcili işə çağrıldığını və onun itkin düşməsinin də məhz həmin sənədlə əlaqəli olduğunu iddia edirdi. Saat 10-a 3 dəqiqə qalmış mənimlə əlaqəsi olub ki, gedirəm ata. Saat 1-ə 12 dəqiqə qalmış mən zəng etdim, görək gedib, qayıdıb, gəlib. O vaxtdan telefon cavab vermir və telefon əhatə dairəsindən kənarda göstərilir. Hazırda Səmədovlar ailəsi Seymurun yoxa çıxması və 50 gün sonra meydin Xəzər dənizindən tapılması ilə bağlı müxtəlif versiyalar irəli sürür ki, onlardan da birincisi onun naməlum şəxslər tərəfindən oğurlanaraq öldürülməsidir. Bu qənaətə isə onlar evlərinə edilən anonim zəngdən sonra gəliblər. Özünü Raul Əliyev kimi təqdim edən tanımadıqları şəxs Seymur Səmədovu iki nəfərlə birlikdə internet klublardan birində hansısa sənədə imza atarkən gördüyünü və 10.000 manat müqabilində onun sağ-salamat tapılaraq ailəsinə təhvil verə biləcəklərini deyib. Lakin bu barədə Xətai rayon polis idarəsinin 34-cü polis bölməsində aparılan tədqiqat nəticəsində həmin şəxsin Səmədovları tanımadığını, yalnız ailədən pul almaq məqsədi güddüyü üzə çıxıb. Valideynlərin fikrincə Seymur Səmədovun meydi 50 gün dənizdə suyun içərisində qalan meydə bənzəmir. Onun yaxın günlərdə suya atıldığı iddia edilir. Seymur Səmədovun naməlum şəraitdə ölməsi ətrafında yaranan müəmmalar isə getdikcə daha da dərinləşir. Qeyd edək ki, yanvarın 28-də Seymur Səmədovun itkin düşməsi ilə əlaqədar Xətai rayon prokurorluğunda cinayət məcəlləsinin adam oğurluğu maddəsi ilə cinayət işi açılmışdı. Hazırda fakt üzrə araşdırmalar davam edir.